Avropa Şurasının ölkəmizə qarşı növbəti qərəzli münasibəti. Rəsmi Bakı təşkilatın insan hüquqları üzrə komissarının hesabatını şərh etdi. İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı məlumatlı olacaqsınız. Hər vaxtınız xeyir olsun. Hörmətli tamaşaçılarımız xəbərlərin saat 17-yə olan buraxılışını təqdim edirik. Studiyada Jalə Ədilovadır. Anonslara diqqət edək, daha sonra təfsilatıyla. Separatçı milyarderi həbsə aparan yol, BBC Ruben Vardanyanın cinayətlərindən bağlı məqalə yayımladı. Ukraynada parlamentlə hökumət arasında fikir ayrılığı yaşanır. Səfərbərliklə bağlı yeni qaydalar niyə qəbul edilmir? Bakı və Qusarda qanunsuz silah gəzdirənlər saxlanıldı. Daxili İşlər Nazirliyi məlumat yaydı. İndi isə daha ətraflı təqdim edirik. Bu il ölkəmizdə baş tutacaq Birləşmiş Millətlər Təşkilatının COP29 tədbirinə sürətlə hazırlıq işləri gedir. Dövlət başçısının sərəncamına əsasən bu mötəbər beynəlxalq tədbirlə bağlı təşkilat komitəsi yaradılıb. Prezident İlham Əliyev BMT-nin iqlim dəyişmələri üzrə Çərçivə Konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının, Kyoto protokolunun tərəflər görüşünün 19-cu sessiyasının və Paris sazişinin tərəflər görüşünün 6-cı sessiyasının keçirilməsi ilə əlaqədar təşkilat komitəsinin yaradılması haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, COP29, Kyoto protokolunun tərəflər görüşünün 19-cu sessiyasının və Paris sazişinin tərəflər görüşünün 6-cı sessiyasının 2024-cü ildə Bakı şəhərində təşkili və keçirilməsi təmin edilməlidir. Prezident Administrasiyasının rəhbəri Samir Nuriyev, Təşkilat Komitəsinin sədri, digər rəsmi şəxslərdən, nazirlərdən və dövlət qurumlarının rəhbərlərindən ibarət daha 27 nəfərsə Təşkilat Komitəsinin üzvləri təyin ediliblər. Təşkilat Komitəsinə COP29-un, Kyoto protokolunun tərəflər görüşünün 19-cu sessiyasının və Paris sazişinin tərəflər görüşünün 6-cı sessiyasının təşkili və keçirilməsi ilə bağlı tədbirlər planını hazırlayıb həyata keçirmək tapşırılıb. Təşkilat Komitəsi həmçinin əməliyyat şirkətinin yaradılması ilə əlaqədar tədbirlər görməlidir. Ötən gün dövlət başçısının qərarı ilə Müdafiə Sənayesi Nazirinin müavini Yahya Musayevin vəzifəsindən azad olunması ilə bağlı xəbəri vermişdik. Bugün isə sözü gedən qurumda yeni təyinat olub. Azərbaycan Müdafiə Sənayesi Nazirliyində yeni təyinat olub. Bununla bağlı Prezident İlham Əliyev müvafiq sərəncam imzalayıb. Sənədə əsasən, Hidayət Ağanəcəfoğlu Əzimov Müdafiə Sənayesi Nazirinin müavini təyin edilib. Qeyd edək ki, Hidayət Ağanəcəfoğlu Əzimov 1985-ci ildə Bakı şəhərində anadan olub, Bakı Dövlət Universitetində hüquqşünaslıq ixtisası üzrə təhsil alıb. 2018-ci ildən etibarən Vəkillər Kollegiyasının üzvüdür. Rəsmi Bakı bu yaxınlarda Ermənistan və Azərbaycana səfər edən Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dunya Miyatoviçin hesabatını şərh edib. Xanım komissarın Azərbaycanın Qarabağ bölgəsinə səfərindən sonra verdiyi qərəzli açıqlamalar Azərbaycan hökuməti tərəfindən bir mənalı qarşılanmayıb. Azərbaycan tərəfi təəssüf edir ki, komissarın Ermənistan tərəfindən törədilmiş Xocalı soyqırımından sağ çıxan şəxslərlə, o cümlədən müasir Ermənistanda öz yurd yuvalarından qovulmuş Qərbi Azərbaycan icmasının üzvləri ilə keçirdiyi görüşlər hesabatda öz əksini tapmayıb. Bu komissarın səfərinin dəqiq təsvirini, habelə hesabatın əhatə etmək məqsədi daşıdığı insan hüquqları, o cümlədən geri qayıtmaq hüququ məsələlərinə daha əhatəli yanaşmanı təmin edərdi. Bu, uzun sürən münaqişə nəticəsində ölkə daxilində və ya sərhəd aşmasından asılı olmayaraq köçkün düşmüş bütün şəxslərin öz evlərinə və ya daimi yaşayış yerlərinə qayıtmaq hüququ olduğu barədə fikirlərin komissarın müşahidələrində qeyd edildiyi nəzərə alınaraq xüsusi əhəmiyyət kəsb edir. Nəhayət, xüsusilə qeyd etmək lazımdır ki, Azərbaycan komissarın tərəfsizliyə, qərəzsizliyə, bərabərliyə və bütün insan hüquqlarının universallığına əsaslanan müşahidələr aparacağını gözləyərək onu ölkəmizə səfərə dəvət etmişdir. Səfərin nəticələrinə baxdıqda komissarın müşahidələrində tam ədalətlilik və qərəzsizlik olmadığını Azərbaycan vurğulayır. Komissar məsələləri situasiyaya
hər tərəfli baxışı nəzərdən qaçıran dar və yeganə perspektivə yönəldir. Bununla əlaqədar Azərbaycan hesab edir ki, nəticələr komissarın səfəri zamanı birbaşa müşahidələrinə deyil, ilk növbədə digər natamam və qərəzli mənbələrdən əldə edilən məlumatlara əsaslanır. Hayla gələn vayla gedər. Eynilə Ruben Vardanyan kimi. Özünü tarixin zibilxanasına qovuşan qondarma rejimin dırnaqarası dövlət naziri adlandıran bu şəxs hansı missiya ilə Xankəndiyə göndərilmişdirsə, elə o arzuları da gözündə qaldı. İndi etdiyi cinayət əməllərinə görə isə Bakıda cavab verir. Sözsüz ki, bu şəxsin kimliyi, hansı məqsədlərə xidmət etdiyi bizə çoxdan məlum idi. İndi isə dünyanın tanınmış telekanalı BBC separatçı milyarderin qanunsuz əməlləri ilə bağlı material hazırlayıb, izləyək. BBC-də separatçı milyarder törətdiyi çoxsaylı cinayətlərə görə artıq 3 aydan çoxdur ki, Azərbaycanda həbsdə olan Ruben Vardanyanı ifşa edən geniş məqalə yayımlanıb. Məqalədə qeyd olunur ki, özünü xeyriyyəçi kimi qələmə verməsinə baxmayaraq, bu obrazın arxasında 90-cı illərdən çirkli pulların yılması ilə məşğul olan və bu yolla varlanan hiyləgər bir adam gizlənib. Vardanyan hələ 24 yaşında Rusiyanın ilk investisiya bankı olan Troika Dialogun tikintisinə başlayıb və bu şirkətlər vasitəsilə çirkli makinasiyalar həyata keçirib. Nüfuzlu iş adamlarının külli miqdarda pullarını gizli şəkildə xaricə ötürüb. Əlbəttə ki, bunun qarşılığında özü də çox yaxşı gəlir əldə edib. Araşdırmada Ruben Vardanyanın 2022-ci ildə Rusiyada yaşadığı sakit həyatını geridə qoyub, vətəndaşlıqdan imtina edib və sanki qaçırmış kimi ölkədən çıxması mövzusuna da toxunulur. Qarabağa keçərək qondarma rejimdə dırnaqarası vəzifəyə yiyələnməsi qərbin sanksiyalarından yayınmaq cəhdi kimi qiymətləndirilir. Araşdırmada bildirilir ki, Vardanyan 2022-ci ilin oktyabrında Qarabağa köçəndən sonra Mediakrat reklam agentliyi alıb. Həmçinin onun hazırda Rusiya ordusu üçün yük və zirehli maşınlar istehsal edən KAMAZ şirkəti ilə də əlaqəli olduğu iddia edilir. Bildirilir ki, Vardanyan hələ də öz tresti vasitəsilə bu şirkətlərin ortaq sahibidir. Həmçinin şirkətin idarə heyətində təmsil olunur. Məqalədə böyük geosiyasi oyunlar quran dırnaqarası iş adamının planlarının Azərbaycan tərəfindən necə pozulması, rəsmi Bakının təzyiqi ilə qondarma rejimdəki dırnaqarası vəzifəsini itirməsi, həmçinin aradan çıxmasına imkan verilməməsi barədə də ətraflı danışılır. Onu həbsə aparan yol addım-addım şərh edilir. BBC onu da bildirir ki, milyarder hazırda hər kəs tərəfindən unudulur. Rusiya onun haqqında fikir bildirməkdən boyun qaçırır. Kremlin sözçüsü Dmitri Peskov bildirir ki, Putinlə İlham Əliyev 2023-cü ilin oktyabrında görüşüblər, lakin Vardanyanın taleyi müzakirə olunmayıb. Məqalədə Ruben Vardanyanın 2018-ci ildə nəşr edilən Yol Ayrıcında kitabında yazdığı yaxın gələcəkdə nə işçi ordusu, nə də ərazilər uğrunda döyüşən güclü ordular lazım olacaq fikri də diqqətə çatdırılır. Gələcək Ruben üçün heç də gözlədiyi kimi gəlmədi. İndi istedadsız və anormal düşünən insanların yox, məhz güclü ordunun, ərazi bütövlüyü uğrunda vuruşan qəhrəmanların dövrüdür. Vardanyanın illərlə Rusiya elitasına maliyyə məsələlərinin həllində kömək etməsinə, öz hesabına təhsil ocaqları tikdirməsinə, səhmdarı olduğu KAMAZ şirkətindən Rusiyaya Ukrayna ilə müharibədə istifadə üçün çoxsaylı ağır tonnajlı avtomobillər göndərməsinə baxmayaraq lazımi anda Rusiya belə onu xilas edə bilmədi. ...2022-ci ilin fevralında Rusiya Ukraynaya hücum edərkən Ukraynalılar orduya yazılmaq üçün sıraya düzülmüşdülər. Bu, həm qərb dünyasına ilham vermiş, həm də Rusiyanın gözləntilərini puça çıxarmışdı. Lakin 2 il sonra dəhşətli səngər savaşı gedərkən uzun zamandan bəri döyüş meydanında irəliləyişin olmaması və 10 minlərlə hərbçinin həyatını itirməsi orduya olan həvəsi azaldıb. Rəsmi Kiyev yaranan problemi həll etmək üçün yeni çağırışçıların yaş həddini azaltmağı və səfərbərlikdən yayınanlara qarşı sərt tədbirlər görmək təklif edib. Bu isə ölkədə ciddi fikir ayrılığı yaradıb. Son vaxtlar Ukraynada geniş hərbi səfərbərliyi nəzərdə tutan və ictimai müzakirələrə səbəb olan qanun layihəsi ötən gün ikinci dəfə parlamentdən Nazirlər Kabinetinə qaytarılıb. Deputatlar qanun layihəsinin mövcud həssas durumla müqayisədə tutarlı olmadığını əsas gətirərək təcili yenilənməli olduğunu bildiriblər.
Bu qanun layihəsi 4 gün ərzində detallı şəkildə müzakirə olunub. Nəticədə aydın olub ki, qanun layihəsinin bəzi müddəaları Ukrayna Konstitusiyasının normalarına, insan haqları ilə bağlı beynəlxalq standartlara uyğun deyil. Odur ki, qanun layihəsinin bu variantı deputatların dəstəyini qazana bilməzdi. Buna görə də yanvarın 11-də Nazirlər Kabineti bu qanun layihəsini geri götürüb. Bizim komitədə səsləndirdiyimiz fikirləri nəzərə alaraq yeni qanun layihəsi hazırlayır. Bu məsələlərdən biri ən mühümü sosial ədalətin təmin olunmasıdır. Hərbi mükəlləfiyyətli Ukrayna vətəndaşlarının böyük bir hissəsi müxtəlif qiymətləndirmələrə görə Ukraynanı tərk ediblər. Onlar konsulluqda hərbi xidmət üçün qeydiyyatdan keçməlidirlər. Bu, artıq mövcud qanunvericilikdə nəzərdə tutulub. Lakin biz hərbi qulluqçuların elektron hesabı vasitəsilə mexanizmləri məsafədən təkmilləşdirəcəyik. Onlar öz məlumatlarını yeniləməlidirlər. Gələcəkdə biz də mövcud qanunvericiliyə uyğun qərarlar verəcəyik. Xaricdən çağırış yaşına çatan bütün Ukrayna vətəndaşlarının geri qayıtmasını təmin etmək əlbəttə ki, asan olmayacaq. Amma buna baxmayaraq biz çalışırıq ki, bu vətəndaşlar öz vətənlərini müdafiə etmək öhdəliklərini yerinə yetirsinlər. Ukrayna Ali Radasına alternativ qanun layihələrinin verilməsinin vaxtı başa çatıb. Hazırda bununla bağlı 5 qanun layihəsi qeydiyyatdan keçirilib. Müzakirələrə səbəb olan Ukrayna Nazirlər Kabineti tərəfindən təqdim olunan qanun layihəsi qapalı şəraitdə müzakirə edilir. Amma bununla bağlı vacib məqam var. Ali Radanın elmi ekspert şöbəsi qanun layihəsində hərbi çağırışdan yayınlanan şəxslərlə bağlı müddəaları sərt tənqid edib. Odur ki, bu qanun layihəsində effektivliyi bu müddəalarla bağlı tənqidlərin nəzərə alınmasına asıl olacaq. Hər halda görürük ki, bununla bağlı güc üsullarından istifadə cəmiyyətdə əks effekt yaradır və səfərbərliyin səmərəli şəkildə həyata keçirilməsinə töhfə vermir. Beləliklə, bu qanun layihəsinin hazırki variantı ilə səfərbərliklə bağlı vəziyyətin yaxşılaşacağını söyləmək çətindir. Əksinə, insanlar indidən banklardan maliyyə vəsaitlərini çıxarmağa, müəssisələrini bağlamağa başlayıb. İnsanlar bununla mümkün müxtəlif məhdudiyyətlərdən yayınmağa çalışırlar. Hesab edirəm ki, yanaşmanı dəyişmək lazımdır. Hətta deyə bilərəm ki, bu qanun layihəsinin hazırki variantı Rusiyadakı səfərbərliklə bağlı qanundan daha sərtdir. Əlbəttə ki, bu iki ölkə arasında böyük fərq var və azadlığın məhdudlaşdırılması Ukrayna cəmiyyəti tərəfindən çox mənfi qarşılanır. Qeyd edək ki, Ukraynanın müharibənin taleyində həlledici rolunun bu qanun layihəsinə əsaslanan səfərbərlikdən daha çox asılı olacağı deyilir. Rusiyada güclü yanğın baş verib. Sankt-Peterburqda qeydə alınan hadisə zamanı böyük ambar yanıb. Yanğın yerinə 270-ə yaxın canlı qüvvə cəlb olunub. Rusiyanın Sankt-Peterburq şəhərində anbar kompleksində yanğın baş verib. Bu haqda Rusiya Fövqəladə Hallar Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Pushkinski rayonu Moskva şossesi 153 ünvanında qeydə alınmış yanğının sahəsi 50.000 kvadrat metri əhatə edib və onun söndürülməsinə 270-ə yaxın canlı qüvvə və 57 texnika cəlb olunub. Prokurorluq hadisə ilə bağlı araşdırmaya başlayıb. Wildberries onlayn pərakəndə satış mağazasının mətbuat xidməti ambarın şirkətə məxsus olduğunu bildirib. Məlumata əsasən, satıcılara malın dəyərinə görə təzminat ödəniləcək. Qeyd edək ki, yanğın nəticəsində ölən və yaralananların olması barədə məlumat yoxdur. Buraxılışımız davam edir. Qusarda bir nəfər naməlum şəxsin silah satmaq istəməsi barədə rayon polis şöbəsinə əməliyyat məlumatı daxil olub. Polis əməkdaşları tərəfindən dərhal həyata keçirilən təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində Sumqayıt sakini Ruslan Bayramov saxlanılıb. Həmin şəxsin üzərində Makarov markalı tapanca, patron darağı və 8 ədəd patron aşkar edilərək götürülüb. Faktla bağlı cinayət işi açılıb və məhkəmənin qərarı ilə Ruslan Bayramovun barəsində həbs qəti imkan tədbiri seçilib. Bakıda da bir silahlı şəxs saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, Nizami rayonuna daxil olan əməliyyat məlumatı əsasında həyata keçirilən tədbir zamanı Masallı sakini əvvəllər məhkum olunan 45 yaşlı Ziya Ağayev saxlanılıb. Onun üzərindən Makarov markalı tapança, patron darağı və 7 ədəd patron götürülüb. Ziya Ağayev odlu silahı bir müddət əvvəl əldə etdiyini, lakin
polisə təhvil verməyərək özündə saxladığını bildirib. Faktla bağlı araşdırmalar davam etdirilir. Onlayn ticarətlə ənənəvi ticarət arasında böyük keçilməz sədd yaranıb. Alıcılar bu səddin Trendyol və digər bu kimi platformaları olan tərəfindədirlər. Hamı oradan alıb, giyinir. Mağaza sahibləri isə bu vəziyyətdən giley güzar edirlər. Sözlərinə görə, onlayn alış-veriş onları əməllicə çöktürüb. Müştəri demək olar ki, yox dərəcəsində, nol dərəcəsində. Səbəbi, ən çox insanlar onlayn alıverə allanır. Zirzibil demək olar, satırlar, olar. Cəmaat da elə axışır ora, bayağı da it olur bazarda. 16 ildə, yəni ki, mən belə düşünürdüm ki, ömrümün axırına qədər, yəni bu belə davam eləyəcək. Yəni, çox gözəl gəlir məqləb yerimiz var idi. Bu internet yolları bizi həqiqətən 30-durdu. Yəni, biz çalışırıq ki, nəsə eləyək, insanlarımız allanırlar. Baxırlar, deyirlər ki, hə, yox, bu ucu gəlir, hansı yollansa gəlir, bu ucuz deməkdir. Bu, Türkiyə zakat verib, Pekin gəlir, çıxır, düzgün gəlmir. Ucu məcburdur, qaytara da bilməz. Tək bazar deyək, bütün, nə bilim, şəhər dükanları, bütün tezahürat obyektləri bu sükünlədir, vəziyyət çox azalacaqdır. Müdür deyib ki, boşaldırım bu ayın axırı. Çox azdır. Bax, bazardır, məsələn, görsənir də, heç kim yoxdur. Elə... Bekarçılıq. Gəlib, oturub, oturub, çıxıb gedirik. Mən geyimləri ən çox mağazadan deyil, onlayn alıram. Çünki onlayn alış zamanı ən az 2-3 qat, yəni onlaynda daha ucuz başa gəlir. Kadrlardan da görünür, ticarət mərkəzləri boş qalıb. Satıcılar alıcıların sayının və gəlirlərinin kəskin azalmasından şikayətlənirlər. Alıcılar isə mağazadakı qiymətlərin baha olduğunu əsas gətirərək, onlayn ticarətə üstünlük verdiklərini bildirirlər. Azərbaycan bu inkişaf astanasının elektron ticarətdə hələ başlanğıcındadır. Amma biz yaxın 5-6 ildə rahatlıqla görə biləcəyik ki, artıq elektron ticarət Azərbaycandakı bazar payını %30-lara, %40-a yüksəltmiş olacaq. Təbii ki, eyni tendensiya Avropada və dünyanın inkişaf etmiş ölkələrində %70-lərə, %80-lərə çıxacaq. Bəs mütəxəssislər bu vəziyyətdən çıxış yolunu nədə görür? Əsas ənənəvi ticarətin qarşılaşdığı əsas problemlərdən biri məhz onlayn ticarət zamanı vətəndaşlara verilən vergi güzəştləridir. Onlayn alışı, birbaşa alış zamanı hər vətəndaşa aylıq 300 dollar həcmində alışların əlavə dəyər vergisi və gömrük rüsumlarından azad etmək hüququ verilib. Ənənəvi ticarət mal idxal edəndə vergi ödəmiş olur, amma vətəndaş malı alarkən vergi güzəştindən faydalanaraq vergiləri ödəmir və burada müəyyən qiymət fərqi yaradır. Məqsədə uyğundur ki, ənənəvi ticarətlə onlayn ticarətin vergi rejimi eyniləşdirilsin. Ya hər iki ticarətdə alış-satış zamanı vergilər bərabərləşdirilsin və yaxud da ənənəvi ticarətdə vergi güzəştləri tətbiq edilsin. Ekspertlər artıq həyəcan təbili çalır. Tezliklə ciddi tədbirlər görülməsə, fərdi sahibkarların müflisləşməsi halları daha da artacaq. Belə hörmətli tamaşaçılarımız, saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Həmçinin qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saati ixtiyarınızdadır. Növbəti xəbər buraxılışımızda yenidən görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.